I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, mud disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on this display. This is war with the enemy, think that it was meant to be. Living in a time where disease is on every screen. I won't let them fester me, I know most are festering. Negativity is a plague for the mentally weak. No mercy, all I got is working. Never stop searching, never quench the thirsty. I'm toxic and psychotic, with this logic you can't stop it. It's been chronic since I was a boy, so neurotic and chaotic. I was built to last with the webs I'm weaving. I could change the past with all I'm achieving. Got my foot on gas, never stop competing. Salam değerli izleyiciler, Bakı TV kanalı izleyicileri. Bugün size 3 otağdan 4 otağa birinci işıqla düzeldilmiş. Yəni qanunlu 4 otaqdan heç yerə seçilməyən bütün otaqlarda pəncərə var. Lüks təmir olunmuş və təmirdən sonra yaşayış olmamış. Mənzili təqdim edəcəm sizə. Mənzilimiz 136 kvadratdır. 17 mərtəbəli binanın 15-ci mərtəbəsindədir. Yəni üstündə yaşayış var. Tam qanunlu mərtəbədir mənzilimiz. Belə binanın yerindəyim sizə indiki Həsən Əliyev keçmiş İnqilab küçəsi. Deməli paralel küçədir. Olimpik Star Əyləncə Mərkəzinin azadlığa çıxan tərəfindən sağda yerləşir. Bina burada City Hall supermarketlər, hər bir şey var. Yəni kontingent olaraq, ərazi olaraq, yerləşməsi olaraq gözəl bir ərazidədir. Sənədlərimiz də tam qaydasında kupça, ipoteka yararlıdır. Və başladım sizə qonaq otağından. 40 kvadrata yaxın qonaq otağımız var. Qonaq otağının bir böyüklüyünü göstərək. Deməli en uzunluq tam bərabərdir. Pollar keyfiyyətli parketdən, hazırlaqlı parketdən, lüstur, gizli işıqlarımız, spotlarımız və pərdələr tam asılı vəziyyətdədir. Keyfiyyətli aboydan istifadə olunub burada. Yenə də TV çıxış, internet çıxış, elektrik qutuları hamısı keyfiyyətli quraşdırılıb. Və kondisioner, qonaq otağından eyvana çıxışımız və qapılarımız, danışım sizə, qapılar hamısı maşın kraskası ilə işlənmiş, bağlı keyfiyyətli qapılardır. Qonaq otağının mebel yerləşməsi istədiyiniz kimi yerləşdirə bilərsiniz bura mebeli. Yəni tam kvadrat şəkildədir. Çox ümumiyyətlə 136 kvadrat olmağına baxmayaraq mənzilin proyekti superdir. Mətbəxi indi göstərəcəm, o da kvadrat şəkildə. Yataq otaqları, 3 yataq otağımız hamısı kvadrat şəkildə, dar uzun deyil. Yəni en də var, uzunluq da hamısı qaydasındadır. Mebel işləmələrin burada mebellərinizi yerləşdirsəz heç bir problem yaşamayacaqsınız. Və belə gəlin hol hissəyə. Deməli, dəhlizimiz, sanuzellərimiz və mətbəximiz qranitlər isti poldur. Yenə də bunu hər dəfə bütün videolarımda təkrarlayıram. Yenə də təzə baxan izləyicilər üçün bilsinlər ki, harada qranit görürlərsə isti poldur. Və giriş qapımız çox bağlı, keyfiyyətli giriş qapısından istifadə olunub. Çöldən də yəni, baxdığınız zaman görəcəksiniz, ən yaxşı, ən keyfiyyətlisindən qoyulub. Damofon sistemi, mən burada bir oturub ayaqqabılarını soyunmaq üçün yer və üzbəüz qardrov mebeli yerləşdirilib və mənzili bir izah edin. Qonaq otağın gördüyünüz yanında, buradan göstərim sizə, yanında deməli mətbəximiz, bir yataq otağımız və burada iki yataq otağımız və iki sanuzelimiz var. Hamam otağı və kiçik sanuzelimiz. Və buradan gəlin sanuzelləri göstərim sizə. Deməli geniş bir hamam otağımız qalıb, şu kabinistə, şu aksesuarları, şulkası, moydadırı, işıqlı güzgümüz, ünitaz. Şu kabinistə çox böyük qalıb, yenə keyfiyyətli qranitlər, pollar isti poldur. Və kiçik sanuzelimiz. Yenə kiçik sanuzelimizdə moydadır, deməli ünitaz, qranitlər, isti pol, hamısı yerində, patolog işləmələrində də spot, havalandırma sistemi, hamısı düzgün quraşdırılıb. Və burdan yataq otaqlarına başlamamışdan qabaq gəlin mətbəxi göstərim sizə. Xanımları çox intizarda qoymayaq, mətbəx superdir, çox geniş. Mətbəxi elə bir uzaqdan çəkək. Mətbəxin ölçüsünü görsünlər. Mənə haradasa 20 kvadratdan böyük olar, kvadrat şəkildə mətbəximiz var. Deməli burada masanı böyük bir
Stalovaki metkona otağına gedib yemək, orada yemək lazım deyil. Burada böyük masa yerləşdirmək olar, arxasına künc divan qoymaq olar, yerləşdirmək olar, qabağına masa stullar və mətbəx mebelimiz tam quraşdırılmış vəziyyətdə otoloka kimi işlənib, üstü tökmə mərmərlə, qasbeti, aspirator, baltaryanın yeri, qabıyanın yeri, sobanın yeri və iki qaplı böyük bir soyucu üçün burada yer nəzərdə tutulub. Burada da lüstur, patolog işləmələri, spotlar, gizli işıqlar hamısı yerindədir. Buradan da eyvana çıxışımız var və yenə də kondisionerlər öz yerində. Kondisionerlər hamısı quraşdırılıb. Burada da TV çıxış, internet çıxış. Yenə də xanımlar mətbəxtdə işlədiyi zaman bura televizor bağlaya bilərlər. Hər şey qaydasındadır, yəni düzgün, hər şey dizaynerlər tərəfindən zövqlə təmir edilib mənzilimiz. Hər şeyin yeri nəzərə alınıb, hamısı düzgün. Yəni gəlib alsanız da bu mənzili nə harda, necə quraşdırılmalıdır, hamısını istəsəz sizə kömək eləyə bilər ki. Və mətbəxlə üzbəüz burada əsas yataq otağımızdır. Deməli, ən böyük yataq otağı buradır. Bütün otaqlar, bayaq da qeyd eləmişdim sizə. Proyekt superdir. Hansı otağa girsizsə, mətbəx də daxil olmaqla hamısı kvadrat şəkildədir. Ən uzun hamısında bərabərdir. Yenə də burada taxtın yeri nəzərə alınıb, üzbəri TV çıxış, internet çıxış. Burada da patolog işləmələri təkrar-təkrar da olsa deyirəm. Yəni, baxın, ev almaq istəyənlər hər şeyi dəqiqli ilə bilmək istəyirlər. Lüstur, spotlar, gizli işıqlar hər də tam yerində, kondisionerlər də tam quraşdırılıb. Pollar da hazır paketlərdir, laklı paketlərdir. Və qaldı burada 2 dənə yataq otağımız. Deməli, bu bir yataq otağımızdır. Mənzilimizin 3-cü otağı, yəni 2-ci yataq otağı. Burada da uşaq otağı kimi istifadə edə bilərsiniz. Dizayna uyğun, bura uşaq otağı kimi istifadə olunmaq üçün təmir olunub. Deməli, burada da gizli işıq, spot, lüstur, pərdə hamısı yerindədir. Burada kondisioner yoxdur, ancaq yerləri atılıb. Yəni, istədiyiniz kondisioneri özünüz quraşdıra bilərsiniz. Xətlər atılıb. Sistemimiz kombidir. Kombi aparatı, radiatorlar hamısı yerindədir. Binanın da qaz, su, işıq təminatı daimi, yəni kəsilməyən və sənədlərimiz də yenə də bayaq da qeyd eləmişdim videonun başında kupçadır, ipotekalı, yararlı müştərilər bu mənzili ala bilərlər. Və axırıncı otağımız. Deməli, bu iki yataq otağın qızınız, oğlunuz varsa verə bilərsiniz. Buranın oğlan uşağı için yəqin ki nəzərə alınıb, aboy işləmələrinə görə. Yandakı otaq qız uşağından, yəni çox gözəldir. Yəni iki dənə uşaq varsa, yəni bu otaqları onlara verə bilərsiniz. Özünüz o tərəfdə böyük yataq otağı var. Mən burada da spot, gizli işıq, hamısı lüsturumuz, pərdəmiz, burada da kondisioner yoxdur, kondisioner xətlərə atılıb. Əsas yataq otağında var, mətbəximizdə var, deməli qonaq otağında var. Bu otaqlarda yoxdur. İstəsəz onların adına yerləri qoyulub. Qoya bilərsiniz. Və burada yenə də parket, pərdə hamısı yerindədir. Və dəyərli izləyicilər, sonunda qiymət barədə məlumat verim sizə. Olimpik Starın yanında, Olimpik Star əyləncə mərkəzinin yanında, Həsən Əliyev küçəsinin yanında Olimpik Starı tanıyanlar tanıyır, Papalinin bəri tərəfindədir. Və buradan azadlığa çıxan yolda, yolun sağında, gözəl bir binada, kupçalı bir binada 3 otaqdan 4 otağa düzəldilmiş 136 kvadrat mənzil təqdim elədim sizə. Mənzilimizin start olaraq qiyməti 365 min manatdır. Gözəl qiymət təyin olunub, mənzildə təmirdən sonra yaşayış olunub və belə. Kim istəsə altda nömrələr qoyacam, əlaqə saxlasın, növbət çəkilişlərdə görüşərik, sağ olun.